Naxçıvanın ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinə başçılıq edən Eldar Mahmudovun komandasının üzvlərindən olan general Vəli Ələsgərovun saxlanıldığı həbsxanada öldüyü haqda xəbərlər yayılıb. Belə xəbərlər artıq ikinci gündür yayılsa da, müvafiq rəsmi instansiyalar onu nə təsdiq, nə də təksib etməyib. Vəli Ələsgərovun vəkilinin və ailə üzvlərinin də xəbərə münasibəti məlum deyil. Penitensiyar xidmətin mətbuat katibi Mehman Sadıqov Vəli Ələsgərovun öldüyü barədə xəbəri nə təsdiq, nə də təksib edib. Bildirib ki, onlarda bu barədə informasiya yoxdur və Ələsgərovun vəkilinə müraciət etmək məsləhətlidir. Qeyd edək ki, bir müddət əvvəl ölkə mətbuatında zamanında Vəli Ələsgərovun törətdiyi anti-insani əməllər haqda məlumatlar yayılmışdı. Belə ki, Vəli Ələsgərovun göstərişi ilə saxlanılan Qıvraq kənd sakinini etmədiyi cinayəti boynuna alması üçün vəhşicəsinə döymüş, işgəncə nəticə vermədikdə isə Ələsgərovun tapşırığı ilə kənd sakininin həyat yoldaşı və qızı MTN təcridxanasına gətirilərək orada soyundurulmuş və zorlanmaqla təhdid edilmişdi. Əgər adam demək mümkünsə, belə bir adamın taleyi haqda isə bir müddət əvvəl hüquq müdafiəçisi Rüfət Səfərov Kanal 13-ün canlı efri zamanı şok faktlar açıqlamışdı. Əziz dostlar, cəza çəkmə müəssisəsində sanitar qovşaq tualet təmizləyir. Tualet sanitar qovşaq. Cəza çəkmə müəssisəsində əlində süpürgə müəssisənin həyətini təmizləyir. Asif Talıbovun oğlu, oğlanlarından biri. İstədiyi zaman saxlandıqları cəza çəkmə müəssisəsinə birbaşa avtomobil ilə girirmiş, birbaşa zal, birbaşa rəisə söylürmüş ki, Vəli hardadır, Vəlini çağırın bura. Vəli də cəza çəkmə müəssisəsində ya tualet təmizdirmiş, ya da ki, həyət təmizdirmiş. İnanın mənə ki, bunu havadan götürmürəm, mən göydə Allah şahiddir, qəlbimdə isə vicdanım. Həmin o Naxçıvan Muxtar Respublikasındakı zonda saxlanılan şəxs bunu danışırdı bizlə. Vəli gəlirmiş, Vasif Talıbovun oğlunun avtomobilini yuyurmuş, təkərlərini təmizləyirmiş, maşının içini, çölünü təmizləyirmiş. İnanırsan sən buna? Və bu kameranın nəzarəti altında olurmuş. Çox yəqin ki, Vasif Talıbov bunu canlı surətdə izləyirmiş. Və ya Bakıdakı hansısa vəzifəli şəxslər. Baxın dostlar, dünənin başkəsəni, dünənin repressiv, amansız, təkcə hüquqla deyil, əxlaqla deyil, eyni zamanda adamlıqla bir araya sığmayan Milli Təhlükəsizlik Naziri Vəli Ələsgərov bugün tualet təmizləyir. İnsanı silik-silik eləyiblər. Mənəviyyatını M-Ə-N-İ-Y-Y-A-T-ı hissələrə bölüb sağa-sola tulazlayıblar. Mənəviyyatın hər bir hərfini bir bucağa atıblar.